Bir yıl bundan qabaq Ali qalx üstümə 3 dənə tamaşa Aa, atmışdı. Servantın qabağında yadına gəlib dedin ey o atırsa mən ayaq üstə qalmaqdan oynayırdı dedin ey o atırsa mən ayaq üstə qalmaq. Hə, sonra da bir il bundan qabaq. Allah haqqı olmaqdan ha səni. Sonra da bir il bundan qabaq sən mənə demişdin pirəşki boğaz. Pirəşki boğaz nədir? Pirəşki demişdin, hinduşka demişdin, nə demişdin? Ondan sonra dalaşlıq oynamadıq. Belə yadımdır. Hə, lüt boğaz töyük. Hə, aysan. Lüt boğaz. Soyuq bilmir, sən nədir, boğazında tükü yoxdur da, onun. Belə gəlir. Hə, bak, elə bir şey. Uşaqla ekran tıklayaq. Nə qədər adamım var, mən indi açmışam. Başlas Atkroyti efiri. İndi bilmirəm də səndə nə... Səcə öpürəm, rahat, sağ ol, qardaşım. Zəhra, sağ ol, Zəhram. Ti, skolka... Pasmatrisi. Nə qədər adam var uşaqlarım? 300, 300. Üç yüz, heç.